Herkese selam, kanalımıza hoş gelmişsiniz. Tanınmış ifaçı Şebnem Tovuzlu dünyanın o bir başına Magadan'a yollanıp. Magadan Rusya'nın Magadan oblastının mərkəzi olan şəhəridir. Kifayət qədər yaxşı qanar alan ifaçı bildirib ki, toy və tədbirlərə görə Magadan'a yola düşüb. Yeni mahnısını təqdim etməyə hazırlaşan Şebnem Tovuzlu bugünkü şov gündəmindən də söz açıb. Şov gündəmi yox dərəcəsindədir. Çünki toy yox, tədbir yox. Qala gecələri yox, hətta küslü olan müğənnilər belə sakit dayanıblar. Qabaq üz-üzə gəlirdilər, söz atmaqlar olurdu, bolluca atmacalar olurdu. İndilərdə mən də bir səhv edib, gündəmə ehtiyacı olana cavab verdim, gündəmə gətirdim. Arada sədəqə vermək lazımdı. Sabab qazandım, efrə pul verib çıxanlara, saytlara pulsuz gündəm verdim. Amma şov gündəmində bu dəqiqələrdə durğunluqdu. Ona görə də üz tutmuşuq Rusiyaya. Şükür məclislərimiz olur, əsas işimiz uğurlu olsun deyə Şebnem Tovuzlu bildirib.